Bu il keçiriləcək parlament seçkilərinə partiyalar və blokların hazırlıq prosesi davam edir. Müstəqil və müxalif namizədlər sosial şəbəkələrdə Mərkəz Seçki Komissiyası tərəfindən onlara süni əngəllər yaradıldığını deyirlər. Bəs görəsən əngəllər nədən ibarətdir? Mövzunu Müsavat Partiyasının başqanı Arif Acılı ilə müzakirə edirik. Xatırladaq ki, Azərbaycanda növbədən kənar parlament seçkiləri 2020-ci ilin fevralın 9-unda keçiriləcək. Təbii ki, müəyyən əngəllər, çətinliklər var. Əngəllər əsasən onunla bağlıdır ki, seçki kampaniyasının dövrü çox qısa bir dövrdür. Bu dövrdə həm də eyni zamanda bələdiyyə seçkiləri ilə toqquşdu. Bələdiyyə seçkilərinin qızğın dövründə dairə seçki komissiyaları parlament seçkilərinə aid olan funksiyalarını həyata keçirmirdilər və onu da əsaslandırırdılar ki, həmin dövrlərdə onlar bələdiyyə seçkilərində səs sayma ilə ailə seçki günü bu işlərdə məşğul idilər, sonrakı günlərdə müəyyən sənədləşmə işləri aparılırdı və s. Və bundan başqa imza toplaması kampaniyası və namizədlərin qeydə alınması dövrünün təxminən 7-8 günü bayram günlərinə düşdü. Həmin günlərdə də müdarələr, müəssisələr işləmir, banklar işləmir. Halbuki həmin dövrdə namizədlər banklarda müəyyən sənədlər götürülməlidir, reyestr idarələrindən müəyyən sənədlər alınmalıdır və s. Bundan başqa süni əngəllər də var. Bəzi rayonlarda imza toplayanlara təzyiq göstərilir, bəzi rayonlarda seçicilərə təzyiq göstərilir və onların müxalifət namizədlərinin xeyrinə niyə imza atdıqları ilə əlaqədar onlara təzyiq edilir. Məsələn, Lerik rayonunda belə bir hadisənin şahidi olmuşuq. Bir çox yerlərdə sənədlərin götürülməsi ilə əlaqədar süni əngəllər yaradılır. Zaqatala 110 sayılı seçki dairəsində müxalifət namizədlərinin sənədlərinin qəbul edilməsi ilə əlaqədar bugünə kimi problemlər davam edir. Namizədlər dəfələrlə Mərkəz Seçki Komissiyasına şikayət etsələr də, bu məsələ Azərbaycan mətbuatında geniş əks-səda doğursa da, bugünə kimi 110 sayılı Zaqatala seçki dairəsində Müsavat Partiyasından olan namizədin və digər namizədlərin ümumiyyətlə sənəd təhvil verməsi və imza vərəqələri alması işinə ciddi əngəllər törədilir, problemlər yaradılır. Belə hallar Bakı şəhərində, Respublikanın bir çox rayonlarında yol verilir. Ancaq bütün bu çətinliklərə, maniələrə baxmayaraq, Müsavat Partiyasının namizədlərinin əksəriyyəti artıq imzaların toplanması prosesini başa çatdırıblar. Yalnız bir neçə namizəd, onlar da bu günlərdə imzaların toplanmasını başa çatdıracaqlar. Ancaq yuxarıda qeyd etdiyim problem ucbatından, deyək ki, 50-yə yaxın seçki dairəsində biz bugünə kimi seçki dairələrinə öz imza vərəqələrimizi və digər sənədlərimizi təhvil verə bilmirik. Çünki banklardan müvafiq sənədlər almalıyıq və bu sənədlər imza vərəqələri ilə birlikdə dairə seçki komissiyalarına təqdim olunmalıdır. Yalnız ayın 7-sində banklar işləyəcək və yalnız bundan sonra biz sənədlərimizi dairə seçki komissiyalarına təqdim edə biləcəyik. Seçkilər dövründə demokratik bir abhava mövcud deyil. Əksinə, Azərbaycanda hakimiyyətin davranışları heç də ölkədə demokratik abhavanın yaranmasına yönəlməyib. Məsələn, hər il yeni il ərəfəsində Dünya Azərbaycanlılarının Həmrəylik günü bir qayda olaraq əfv fərmanları imzalanır, siyasi məhbuslar azadlığa çıxırdı. Ancaq indi Əfqan Muxtarlı, Fuad Əhmədov və digər siyasi məhbuslar, yəni 100-dən artıq siyasi məhbus, bugün də həbsdə qalmaqda davam etdi və ümumiyyətlə nəinki siyasi məhbuslara, bütövlükdə məhbusların azadlığa buraxılması ilə əlaqədar bir xoşməramlı adım atılmadı, əfv fərmanı verilmədi.